Geçen vlogda biz sizinlə bir yerdə Kiko'ya girmişdik və 2 dənə məhsul almışdıq. 35 manata belə bir gloss və ən əsas 55 manata belə bir highlighter. Bu məhsulun standart testeri də var idi və o qədər yumşaq teksturası var idi və parıldayırdı ki, dəhşət gözəl parıltısı var idi. Bunu alıb bayıra çıxanda isə bir-iki dəfə test elədim və gördüm ki, ilk öncə teksturası heç o deyil, əlimə vuranda isə vəbşə parıldamır. Dayı bilmirəm, bəlkə mən bekarçılıqdan ilişirəm buna, amma mən wow dərəcədə heç bir parıltısını görmürəm. Siz görürsünüz qızlar, birdən baxın, parıldayır mı bu? Baxın, əlimə vurmuşam, 1 qram parıltısı var əlimdə. Highlighter axı belə olmalı deyil. Bir sözlə xəyal qırıqlığı hiss elədim. Çünki mən bunu çoxdan istəyirdim. O həmişə mağazada testerəsini almışdım. Tester isə möhtəşəm parıldayır. Bu və tester eyni şey deyil. Buna əminliklə deyə bilərəm. Amma niyə almışam, istifadə eləyəcəm. Fikirləşdim ki, sizinlə də məsləhətləşim. Ola bilər ki, izləyicilərimin arasında bu highlighteri olanlar da var. Qızlar, sizin highlighter parıldayır, yoxsa belə toz pudra kimidir və yaxud belə də olmalıdır. Bəlkə də istifadə elədikcə bəyənərəm, amma gözlədiyimdən tam başqa gəldi də, yəni tam başqa oldu. Amma bilirsiniz ki, çox gözəldir. Bilən varsa mütləq bölməsində mənə yazın da qızlar, bu niyə belədir? Biz isə burada Badımcanla bir yerdə sizi salamlayırıq mənim kanalımda. Çox sağ olun ki, izləyirsiniz. Mama isə burada bizim üçün çox dadlı bir obed hazırlayıb. Bu ət də özü ki, mən istədiyi qədər qızardılır və belə bir salatla nuş edirik biz burada. Bəh-bəh. Bilirsiniz ki, avqustda mən köçürəm. Avqusta qədər hələ bir ay var. Amma buna baxmayaraq fikirləşdim ki, hal-hazırda istifadədə olmadığı şeyləri hamısını yığın və cihizlərlə bir yerdə aparanda onları da aparaq. Sonra vaxt olanda onları yer-bir-yer eləyərik. Evləndən sonra bəlkə indi vaxt oldu, indi baxarıq da. Ən əsas meqam, misal üçün ətirlərim çoxdur. Onları hamısını istifadə eləmirəm. İstifadə elədiyim 2-3 ətir var. Onları saxlayacağım. Qalları hamısını göndərəcəm. Həm də ki, rəylərdə bəzi izləyicilər məndən xahiş eləyirdi ki, ətir kolleksiyanı göstər. Fikirləşdim, həm bir göstərərəm sizə, həm də ki, bir yerdə yığarıq. Həm də ki, bijuteriyaları da eyni cür eləmək istəyirəm. Mən Temudan çox maraqlı bijuteriyalar sifariş eləmişəm. Hal-hazırda standın üstündə olan bijuteriyaları isə doyunca istifadə eləmişəm. Ona görə onları da yığacağam. Hansılar ki, qaralıb tulayarıq, hansılar ki, yaxşı vəziyyətdədir, onları da yığarıq və təzə gələn bijuteriyaları bu ay ərzində onları taxarıq. Çünki demək olar ki, 1-2 dənə ətirdən daimi olaraq istifadə edirəm. Qalanlar sırf kolleksiyadır. Hava ilə bayırda qaranlıq deyil, amma yenə də bu işıqla daha gözəl görünür deyə gəlin belə baxaq. Həm ətirlərin qalıcılığı haqqında biraz danışacağam, həm də ki, nələr var. Üstü biraz tozludur, fikir verməyin. Deməli, Antonio Banderas'ın Her Secret belə 2 dənə ətrim var. İkisini də mən Trendyoldan almışam. Bizdə mağazalarda hardasa 70 manatadır bunlar. Amma Trendyolda hardasa 40 manata birini almaq mümkündür. Hələ ki, qalsın burada. Bunları silib orqanayzerin içinə qoyacağam. Məlumatınız olsun deyə sırf sizə deyirəm. Defacto'nun ətirləri də Trendyoldan almaq çox sərfəlidir. Bu matcha qoxulu belə bir variantdır. Amma əvvəl bunu almışdım, çox bəyənmişdim. Ona görə matchanı da götürdüm. Beləliklə eyni seriyanın 2 dənə ətri var. Biraz qablaşdırma fərqlidir, amma ikisi də gözəldir. Bunlar da belə. Versace'nin Versace Versens belə bir ətri var məndə. Ador'dan almışdım. Bir o qədər də bəyənmirəm qalıcılığı, nə yalan deyim. O qədər də çox da qalmayıb, 50 millidir. Bunu isə sevirəm. Bunu da deyəsən hələ Ador'dan almışdım. Versace Crystal Noir. Bu isə biraz böyük həcmdir. Deyəsən 90 millidir. 200 manata yaxındır hərəsi deyəsən. Burada Victoria's Secret'in spreyləridir. Birini mənə izləyicim hədiyyə eləmişdi, yadınıza gəlirsə. Özdəki bu losyonla bir yerdə bunu sevərək işlədirəm. Dəhşət şirin qoxusu var. Hətta deyərdim, baş ağrıdıcı bir şirin qoxudur. Ona görə bunun başqa növləri almağı sizə daha çox məsləhət görərdim. Bunu isə qızlar özüm almışam Trendyolda indirim zamanı. Victoria's Secret'in belə bir... Bu da şirindir əslində. Bu da dəhşət şirindir. Belə. Bu daha gözəldir qızlar. Bu mənə hədiyyə olunmuşdu losyonla bir yerdə. Tapdım losyonu isə buradadır. Bunu isə orqanayzera qoymayacağım. Çünki köçənə qədər bunu istifadə edib bitirmək istəyirəm. Bunu isə aparacağım.
Qalıcılığa görə super və münasib qiymətə olan ətirlərdən biri də bu Golden Rose'un ətirləridir. Bunun qırmızı versiyası var. Tam olaraq bitirmişəm qızlar və qiyməti çox münasibdir. Hardasa 35-38 manat arasıdır. Amma çox gözəldir. Həcmi də böyükdür, 100 millidir. Bunu tam ürəyinə sizə məsləhət görə bilərəm. Məndə həm qırmızı olub, indi isə budur. Bunu da sevərək işlədirəm. İndi isə sevdiyim Faberlic'in ətirlərini göstərmək istəyirəm. Bir də baxın bunun pakovkasının şirinliyinə. Bu bir, bu da qara versiyası. O qədər gözəldir, o qədər bəyənirəm mən bunları. Kiməsə hədiyyə verməyi də dəyər. Özdəki endirimə düşür 18 manata falan. Çox münasib və eyni zamanda dəhşət qalıcıdır. Üçüncüsü hələ ki yoxdur, amma bunları da sevərək işlədirəm. Bunu mənə bizim nastavnikimiz hədiyyə eləmişdi. O qədər gözəl fresh qoxusu var. Mən pəncərəni açmışam, amma sanki maneçilik törədir bizə bu səslər. Bağlaya da bilmirəm, qəşəng sərin külək gəlir. Ümid edirəm ki, əsəbinizə toxunmur bu səslər. 3 dənə ətir Imprime'dandır, çünki çox xoşuma gəlir. Həm qalıcılığı möhtəşəmdir. Mən bunları həmişə Trendyoldan alıram. Linki də qoyuram Instagramda sizin üçün. Həm probnik qoyular, həm daha münasib başa gəlir. Amma bizdə də mağazalarda bu ətirlər satılır. İlk aldığım isə bu idi. Həm upakovkaları sevirəm, həm qalıcılığı gözəldir. Münasib qiymətə ətir istəyirsinizsə, keyfiyyətli eyni zamanda bunları seçə bilərsiniz. İndi yadıma düşdü. Doğrudan mən bunlardan bir bağlama da sifariş eləmişəm. O bağlama hətta gəlib, indi göstərəcəm. Belə bir gözəl korobkanın içində gəlir. Ünvanımıza düşməsin deyə sırazı açıq vəziyyətində sizə göstərirəm. Bol həmişə probniklər qoyurlar bunlar və əsas da ona görə təzədən sifariş edirəm. Deməli, maraqlı ətirlərin probnikləri qoyurlar. Mən qoxusuna baxıram, xoşuma gəlir. Sonra endirimə düşən kimi sifariş edirəm. Bu da bir marketinqdir, bu probnikləri qoymağı. Çox əlverişlidir. 2 dənə eyni probnik qoyublar bu arada. Deyəsən, özdəki məndə olan ətirin probniki elə yaxşı ki, belə oldu, yoxsa təzədən sifariş edəcəkdim. Adətən bunların standart ətirləri 50 milli olur. Amma mən belə bir muşskoy ətir sifariş eləmişəm. Çox xoşuma gəlib. Bunun qoxusu dəhşət dərəcədə odun notalardır. Amma təəssüf ki, biz bunu indi aça bilməyəcəyik. Qadın seriyaya aid ətirlər 50 millidir və belə upakovkadadır. Kişi ətirləri isə hamısı 100 millidir. Və təbii ki, özümə də bir şey almışam. Çünki kolleksiyanı tam yığmaq istəyirəm. Hələ ki, 3 dənədir məndə. Bu dəfə necə eləmişəm? Həm tam boy, full size sifariş eləmişəm. Həm də ki, 11 manata belə balacası var idi. Çantaya atmaq üçün fikirləşdim, yaxşı bir fikirdir. Misal üçün evdə siz bu ətirdən vurub çıxırsınız. Çantalarım da çox balacadır. Ona görə belə bir balaca ətiri də özümlə götürəcəm çantaya atmaq üçün. Amma belə daha baha başa gəlir. Onu da deyim sizə. Misal üçün bu hardasa 30 manata olur. Amma bunu mən 11 manat almışam. Burada isə cəmi 15 millidir. Qəşəng qoxusu var, bəyəndim. Çox xoşuma gəldi. Bəyənməsəm də belə Trendyolda təəssüf ki, qaytarma yoxdur. Amma fikirləşdim ki, bəlkə bunu heç açmayım, elə bağlı vəziyyətində aparım. Qəşəng səliqəli, sonra orada təzə evdə asımır, açarıq. Qalsın elə belə bağlı. Bunu isə ucu açdım, çünki səbrim çatmadı, baxmaq istəyirdim qoxusuna. Orqanayzerlərin içində belə birini tapmışam. Bura həm ətirləri yığa bilərik, həm də ki, istifadə eləmədiyim kosmetikaları və bijuteriyaları. Sadəcə buradan bunu götürürük qırağa, çünki nişanlıma hədiyyə eləyəcəm və bunu da istifadə eləyəcəm gündəlik. Bunlar isə gedir korobkaya. Belə ətraflı göstərirəm, bilməm sizə maraqlı olacaq və yaxud yox, qabağa verəcəksiniz və yaxud bir baxacaqsınız. Hər nə çəkirəm mən. Deməli, Makeup Revolution'un 2 dənə belə ətri var məndə. Mən bunları Trendyoldan sifariş eləmişəm, amma daha uyğun qiymətə öz rəsmi səhifəsindən sifariş edə bilərsiniz. Revolution Beauty-də sayt. Hərəsinə mən 30 manata yaxın pul vermişəm. Amma rəsmi saytının 20 neçə manata başa gəlir. 25 azada sifariş edə bilərsiniz bunları. Bunları göstərərkən baxıram ki, burada... Elə bildim ki, bunlardan məndə 3 dənədir, amma yox, 4 imiş. Təzə evdə inşallah polkalar eləyəcəm və bunları düzəcəm bir-bir. Bayaqdan baxıram, özümə sual verirəm ki,
Bargellanın axı mənim 2 dənə ətrim var idi. Öz-özümə sual verirəm və axtarıram. Akasiya biri maşındadır. Bunu bir o qədər də sevmirəm. 122 Bargella mənim sevdiyimdir. Heç vaxt almıram qramla satılan ətirləri. Bu isə mənə hədiyyə olunub, amma çox gözəldir. Həqiqətən dəhşət qalıcıdır. Burada ikinci rəddə olan ətirlər var. Onlar olduğundan mən xəbərsizəm, çünki istifadə eləmirəm. Deməli, Zara'nın belə bir ətirim və bu. İkisi də bir yerdə set olaraq almışdım Trendyolda indirim zamanı. Bizdə Zara'da özündə ikisi bir yerdə deyəsən 69.90 idi. Mən isə 49.90 2 dənəsini almışdım Trendyoldan. Amma heç istifadə eləmirəm, unuduram hər dəfə. İstifadə eləmirəm bu deməli deyil ki, bəyənmirəm əslində, sadəcə unuduram. Bir də ki, Zara'dan özündən mən belə bir ətir almışam. Deyəsən Crescent Mall'un Zara'sından. Yadımda deyil neçə almışam, amma mağazadan almaqdan isə sifariş eləmək daha uyğun qiymətə başa gəlir. Miniso'dan belə bir ətir almışdım. Daha doğrusu 2 dənəsini almışdım. Birini rayona aparmışam, bu isə qaldı burada. Rayonda da heç istifadə eləmirəm. Bunların arasında ən qalıcı 2 dənə ətir göstərmək istəyirəm. Biri Del Pozo Arabian Night. Bu 250-300 manatadır hardasa doğrudan. Bu isə qızlar Defacto'nun ətiridir. Çox gözəldir. Bir ara indirimə düşmüşdü. Mən də link paylaşdım sizə. Amma sonra bitdi. İndi də yoxdur. 30 manata hardasa 28-27 manata düşürdü. Amma millisi 100 millidir və çox qalıcıdır. Dəhşət gözəl, şleyfli, odun notaları olan bir ətirdir. Buna baxıram. Buna bənzər yaşıl rəngdə olan bir ətirim yox idimi? Baxmaq lazımdır sifarişlərimə. Mənə elə gəlir ki, buna bənzər bir yaşılı da var idi məndə. Amma burada mən onu görmürəm. İndi application'da baxacağım. Baxdım, neysə tapa bilmədim. Deməli, Avon'un 3 dənə ətri var idi. İkisini hədiyyə eləmişəm. Deyəsən elə biri qaldı. Yox, birini bitirmişəm. Birini hədiyyə eləmişəm. Bu isə qaldı. Sonra Avon'un Far Away seriyasından belə bir ətrim var. Bunları sırf nostalji hissləri keçirtmək üçün almışdım. Çünki mən məktəbdə oxuyanda bunlar çox dəbdə idi. Orada nəsə çatdırmayan pul ödəyirdim deyə də fikirləşdim. 2 dənə ətir olmasın, 3 dənə olsun və bunu da aldım. Bu da qəşəngdir, şirin bir ətirdir, amma qalıcılığı bunların sıfırdır. Hər nə fikirləşdim olsun. Bu da deyəsən Faberlic'ində də Renata ətiri. Bu hələ Faberlic'ə qoşulmamışdım. Hələ bilmirdim ki, qeydiyyatdan keçmək olur. Sadəcə bir satış məsləhətçi mənə kataloq vermişdi. Mən də nəsə almaq istədim. Fikirləşdim, heç nə almasa ayıbdır. Bunu aldım və bunu aldım, səhv eləmirəmsə. Bu da çox qalıcıdır, amma dəhşət şirin bir qoxudur. Çox da sevmirəm bunu. Ən sevdiyim Faberlic'in ətiri isə budur. Bunu mütləq alın. Çox qəşəngdir. Görəsən neçə dənədir? Hesablamaq lazımdır. Burada Defacto'nun 2 dənə ətri var. Bunu heç bəyənmədim. Bilmirəm necə istifadə edib bitirəcəm. Upakovkası qəşəngdir, amma qoxusu spesifikdir. Və Defacto'nun belə bir ətri. Bunu da Trendyoldan almışam. Ümumiyyətlə Defacto'nun ətirləri Trendyolda çox ucuzdur. Dəhşət gözəl indirimə düşür. Türk brendi olduğundan irəli gəlir o. Oriflame'ın yeganə ətri məndə olan. Bunu da deyəsəm mən özüm almamışam. Kimsə hədiyyə eləmişdi mənə bunu. Və burada bir dənə də Avon'un ətiri verəm. Və bu da yağ ətiridir. Biz kiməsə qonaq getmişdik və mənə hədiyyə eləmişdilər bunu da. Bəxtim getirir, hədiyyələrdən bolam. Sonuncu isə heç açmamışam. Daha doğrusu açıb qoxusuna baxmışam. Çox da mənə uyğun gəlmədi bunun qoxusu. Amma yenə də fikirləşdim də açmışam, özüm üçün saxlamalıyım. Kimə verim mən bunu? Belə bir ətir. Deməli qızlar, ətirlərim bu qədər. İndi bir-bir hamısını siləcəm və yerləşdirəcəm orqanayzerin içinə. Bunu kim daşıyacaqsa yazıq onun halına. Mən təxmin edirdim ki, bu qabın içinə mənim ətirlərim də yerləşəcək, bijuteriyalarım da və kosmetikalarım da, amma yığmağa başlayanda başa düşdüm ki, içinə yerləşmir. Evdən başqa korobkalar tapmaq lazımdır ki, bunları səliqə ilə yığasan. Hələ nə qədər çantam var, ayaqqabım var və s. Atam da gəlməlidir, elə nişan da olacaq onunla birlikdə, amma orada da vəziyyət gərgindir. Deməli, bizdə Azərbaycanda çox təəssüf ki, bu quru sərhədlər hələ
hələ də bağlıdır. Buna görə insan məcburdur Moskvaya uçsun, oradan da Bakıya. Bu çətinlikləri niyə görə yaradırlar, heç özüm də bilmirəm. Moskvada da özünüz bilirsiniz, hal-hazırda benzin problemi bir qırağa, bir çox reyslər təxirə salınıb. Papa ki, narahat olma, nə olsa da mən gələcəm. Qazaxstana keçəcəm, oradan uçacam və s. Papan variantları çoxdur. İndi ümid edirəm ki, heç bir problem olmaz. Amma mən sizə danışmışdım ki, mənim qohumlarımın əksəriyyəti Rusiyada yaşayır. Bu qədər çətinliklər olan yerdə bunlar yazıqlar necə gələcəklərsə heç özüm də bilmirəm. Ümid edirəm ki, bu məsələlər hamısı tezliklə həll olunsun. Bir də ki, bir xanım mənə yazmışdı ki, Nəcə Bayqa, sən toylara getmirsən və toylardan vlog çəkmirsən. İlk öncə ondan başlamaq istəyirəm ki, mənim atam nəslinin ən balacasıdır və anamdır. Əmim uşaqları, bibi uşaqları, xala uşaqları hamısı evlidir. Deyəsən nəsildə səhv eləmirəmsə bir dənə subay mən qalmışam. Bundan əlavə olaraq onlar hamısı bizdən uzaqdır. Bugün ev işlərini görməyə planlaşdırmışam. Amma bayırda hava da qəşəngdir. Cəmaət gəlib öz maşınları yuduzdururlar burada. Amma əksəriyyəti kişilərdir. Belə. Kosmetikanı yığmağa hələ tezdir və mən bununla sizinlə razıyam. Amma mənim kolleksiyamda elə məhsullar var ki, aylarla istifadə olunmur. Onları yığacam sırf. Bir də ki, bu reylər məsələsinə toxunmaq istəyirəm. Bir xanım mənə yazıb ki, keçən videonun altında gözəl bir rey yazmışam, sənə götürüb silmisən, mən axı sənə bir pis söz yazmamışam və s. YouTube'un qaydaları get-gedə sərtləşir. Gördüyünüz kimi 2 dənə videomu silib YouTube. Reylərə qarşı da həmçinin güya ki, avtomatik olaraq pis və təhqir edici reyləri götürüb silir və onunla bir yerdə yaxşı reylər də gedir bəzən. Çünki bunu adi insan yoxlamır, yəni ki, robot yoxlayır. Daha doğrusu proqram eləyir bunu. Hətta mən bu problemlə özüm də bir dəfə rastlaşmışam. Yadınıza gəlirsə 14 fevrala Ruslan mənə 51 qızılgül hədiyyə eləmişdi. Mən də onunla video çəkmişdim o güllərlə birlikdə. Və həmin videonun altında çox izləyicilər soruşurdu ki, kimdəndir bu güllər və s. və bir xanım yazmışdı ki, ciddi bir şey ortada yoxdur deyə demir filan kəsdəndir. Yəni ki, xanım nəzərdə tutub ki, yəni ki, ciddi bir ilişki deyil deyə. Bu səbəbə görə demirəm kimdəndir. Və mən də həmin xanıma cavab olaraq yazdım ki, belə bir sir açım sizə, hətta evlənmə təklifi belə almışam. Hamı da şok, mənim rəyimə cavab yazırdılar, onlar hamısı yazırdılar. Wow, bacımız ərə gedir, superdir, hər şey, inşallah xoşbəxt olasan və s. 1-2 gün sonra həmin videonun altında görürəm ki, bəziləri yazırlar ki, Ayqa burada rey yazmışdı, sonra götürüb silib. Hətta biri yazmışdı ki, yəqin ki, oğlan görüb bu reyi və götürüb sildirib. Bir sözdə hərəsi bir hipotezanı irəli sürür, amma halbuki mən özüm də bilmirəm o rey hara getdi. Yəni ki, mən öz əlimlə onu silməmişəm, amma faktiki görürdüm ki, o rey da yoxdur. Spamda olan reylərə bir baxdım, orada da yox idi. Mənim heç bir moderatorum da yoxdur ki, deyim o silib. Bir də ki, götür texpodyaşka, ya soruş, mənim reyim hanı və s. Onlar araşdırma aparsın, axutum olmadı. Ona görə başını buraxdım, sadəcə sizə də məlumat olsun deyə deyirəm. Yaxşı, pis fərq eləmir, bəzən YouTube özü bizim reylərimizi silir. Və videonun altında siz gördüyü ardıcılıq reylərin, bəzən məndə elə olmur və yaxud başqa akkauntdan girsəz qarışıq çıxır. Kimsə deyəndə ki, mənim reyim 3-cü idi, Nəcəb cavab vermədin, Nəcəb görmədim, bundan yuxarıdakına cavab verdin, mənə cavab vermədin. Məndə o rey, misal üçün, axırıncı da ola bilər. Çox dəxlisiz korobkalara yerləşdirdim, amma neyniyim, olanlar bunlar idi. Bu çaynikin korobkasıdır, bol kosmetika ilə doldurmuşum və dəhşət ağırdı. Bu da dəhşət ağırdı, qaldırmaq olmur, ona görə yeznəmizi gözləyəcək, o gəlsin. Ruslancıq bunları hamısını aparsın öz evinə. Bir dənə mahnı var, vagon cehizi var, gəlməmisin, ay gəlməmisin. Lazımlı şeylər, bunlarsız yaşamaq olmur. Servissiz yaşamaq olar, amma bunlar olmadan yox. Bu paletlər isə təəssüf ki, yerləşmədi. Neyim? Qəşəng paletlərdir əslində, hər bir rəngi var, amma nədənsə unutmuşam. Bunlar məndə olduğunu unutmuşam. Baxın, Revolution paletidir, necə gözəl rənglər var, hələ pigmentasiyası, aləmdir, aləm. Bu Revolution'ı mən Trendyoldan almışdım, yadınıza gəlirsə. Mislini isə Temuda. Bundan əvvəl Temuda mislin var idi, indi isə mislin şıqlamla bir yerdə şeyində satılır. Bu arada təəssüflər olsun. Belə paletlərim var, heç ehtiyac da yoxdur. Əlavə olaraq nəsə almağa beləm. Hələ ki, paletləri bura qoydum. Qalan məhsulları isə mən bitirmək istəyən məhsullardır və yaxud o qədər də təzə olmayan məhsullardır.
Tez-tez istifadə edeyim, köçənə qədər bitirim, bitənlər korobkasına birlikdə əlavə edəyik. Burada da əslində səliqə səhmanı yaratmaq lazımdır, amma mən indi bijuteriyaları yığacağam. Deməli, bijuteriyalarım hamısı belə bir orqanayzerin üstündədir. Bunu mamaya təklif elədim ki, istəyirsənsə bunu sənin üçün saxlayayım, amma de ki, belə tipli mağaza fason orqanayzerləri sevmirəm, asılqan istəmirəm. Ona görə bunu mən özümlə aparacağam, amma əlavə olaraq bir şey də sifariş eləmişəm. Deməli, mən burada yaşadığım müddət ərzində mən həmişə mamaya deyirdim ki, misal üçün bu divardan nəsə asmaq istəyirəm. Mən xoş duram da sırğadır, sumkadır, hər şey asılsın, göz qabağında olsun, həm də ki, şkafda yer az tutsun deyə belə ideyalar gəlir mənim ağlıma. Mən belə deyəndə mama həmişə mənə deyirdi ki, öz evin olar, deşərsən divarları. Mənim divarlarımı deşmə. Ona görə indi Ruslanın evi deşik olacaq. Belə bir şey sifariş eləmişəm. İndi göstərəcəm sizə. Əslində çox bəyənmişəm. Bundan birini də istəyirəm. İndi baxaq görək ümumiyyətlə nə qədər sırğa sığışır bunun üstünə. Əgər az olsa, yenə birini sifariş edib, biri üstündən, biri altından vurmaq olar. Belə bir şeydir. Gəlin bacınız sizə belə yaxından da göstərsin, bunu tam aydın görə biləsiniz deyə. Elə insanlar var ki, bunu şkafın içindən asırlar, o da mümkündür. Amma mən divara asmaq istəyirəm. Tutaq ki, sizdə açıb bağlanan şkafdır və şkafın içindən siz bunu asırsınız divarları zədələmədən. Amma məncə divarda daha gözəl görünəcək və lüboy sırğanı siz burada rahatlıqca asa bilirsiniz. Məncə çox gözəldir bu. Dünən axşam qəşəng təzə bijuteriyalarda sifariş eləmişəm. Bunları hamısını bura asaq, sonra göstərəcəm. Son aldıqlarımdan belə şirin sırğalar, bunları çox bəyənirəm. Ən axırıncı sirmədən astım belə. Həm də ki, qızlar dəmirə dəyəndə tez qaralır, amma bu xüsusi bir materialdır. Hansı ki, sizin bijuteriyaları zədələməyəcək. Bunlar çox gözəldir. Bunlar da oldu belə. Bunlar da qızlar çox gözəldir. Temudan almışdım keçən il. Reylərdə tez-tez soruşurlar ki, Temudan aldığınız bijuteriyalar qaralır və yaxud yox. Siz materialdan asılıdır, paslanmaz polad yazılan materiallar qaralmır. Bunlar çox gözəl vəziyyətindədir. Halbuki neçə dəfə taxmışam. Bu sırğaları da Temudan almışam. Ümumiyyətlə, həm materiala fikir verirəm, həm də ki, qiymətə. Əgər sırğa tutaq ki, 50 qəpiyədirsə, 20 qəpiyədirsə, böyük bir zətdirsə 2 manata 100% elə bir sırğa qaralacaq. Amma mən 3-4 manatdan baha sırğa almağa çalışıram. Ona görə qaralmır. Özdə ki, belə qarışıq olanda bəzən tayları da itir. Bunları da alandan sonra bir dəfə belə taxmamışam, çünki unutmuşam. Qarışıq yerində olub görməmişəm. Bu sırğanı elə həvəsinə almışam, elə xoşuma gəlirdi. Özü ki, 10 manat almışam. Bir tayın açıb bağlanan hissəsində mənim ehtiyatsızlığımdan problem yarandı. Tullamaq heyfim gəlirdi və yaxşı ki, tullamadım. Çünki belə sırğalarım var və bunun ortadakı, bilmirəm görürsünüz və yaxud yox, ortadakı detalı qaralıb. Ona görə bu hissələri dəyişmək istəyirəm. Belə baxıram, videoda heç bilinmir bunlar qaraldığını. Oldu belə. Bir də ki, qızlar, Temudan aldığım və çox razı qaldığım bijuteriyaların linklərini bir bu videonun altında qoyacağım. Hansılar ki, vaxt keçdikcə nə qaralmayıb, nə qaşı düşməyib və s. Misal üçün, burada bir balaca qaşı düşüb. Halbuki bu sırğalar çox xoşuma gəlirdi. Mənə ilki gələndə mən bunları taxmışdım. Amma qaşı düşüb deyə tuluyuruq. Bu yaxınlarda mənə Seva hədiyyə elədiyi sırğalar. Ümumiyyətlə, mən sırğaları çox sevirəm. Bunları bir Instagram səhifədən almışdım. Linki də qoymuşdum. Bunları da astım belə. Bunları Shein-dən almışdım və bilmirəm hansı ağılını almışam. Bunlar da qızlar eyni məsələ. Kiməsə verəsən deyərlər ki, bu nədir? Ona görə hər ikisi də qalsın burada. Bunlar çox gözəldir, dəhşət keyfiyyətli sırğadır, amma çox ağırdır. Taxmaq mümkün deyil. Bir sirməyə yerləşmədilər bunlar. Görəm 100% dırnaqlarıma erişəcəksiniz, amma kraskadır və təmizləyə bilmirəm, yəni ki, qopub dırnağam. Həm də ki, belə olanda hamısı göz qabağında olur, konkret nələr var, nələr yoxdur. Dünənki vlogda da bunları taxmışdım, çox gözəldir. Bu sırğaları alandan sonra bir dəfə də taxmamışam, nə qaralmayıb, nə bir şey, sadəcə model olaraq mənə çatmadı. Tam aydın olsun, gəlin belə göstərim sizə. Heç bir problemi yoxdur, ona görə kiməsə verəcəm. Bu üzüyü də kiməsə verəcəm.
Növbəti bu qolbaq çox gözəldir. Son sifarişlərimdən biridir, amma mənə böyükdür. Yaxşısı bunu da kiməsə verək. Belə balaca sırğalar mənə görə daha rahatdır. Balaca uşaq idim və bir cüt qızıl sırğalarım var idi. Hər gün yalnız onları taxırdım və çox da sevmirdim. 3-cü, 5-ci siniflərdən söhbət gedir. O dönəmlərdə qızıla sevgim yox idi. Bilmirəm, ad günü idi, nə idi, mənə bir sallanan sırğa hədiyyə olunmuşdu gümüş rəngdə. O sırğalar o qədər xoşuma gəlirdi, qızlar bijuteri idi. Amma mənim ağlımda mən onları taxan kimi güya ki dünya gözəli olurdum srazu. Sadəcə o sallanan sırğaları yalnız hansısa bir bayramda, ad gündə, yeni ildə, yalnız özəl günlərdə taxmaq icazə var idi. Bir il ərzində taxdım və heç nə olmurdu, nə qaralmırdı, nə heç nə. Göz bəbəyim kimi saxlayırdım mən o sırğaları. Sonra bir gün taxanda sındı, oturub ağlayırdım mən. Mama da dedi ki, gəl gedək sənin üçün təzə belə bir bayramlıq sırğa alaq. İndiki kimi yadımdadır, 30 rubl almışdıq təzə sırğaları. Bunlar uca qızıl rəngdə idi. Bir-iki dəfə taxdım və srazu qaraldı. Onlar qaralanda o qədər pis olmuşdum. Sanki uşaq vaxtında əşyalar o qədər dəyərli idi. İndi mənim sırğam sınsa, lap qızıl sırğası olsun, heç vecimə də olmaz. Amma o vaxtlar 3 gün, 4 gün kefim olmurdu. Bu arada məktəbdə də uzun sırğa taxmaq icazə vermirdilər. Qaydalara riayət eləmədən kimsə gəlib uzun sırğa taxıb gələndə hamı qızlar ona baxıllıqla baxırdı ki, müəllimə danlasa da belə qəşəng görünür də. Mən öz aləmində düşündüm ki, 2 dənə belə forma mənə lazım olacaq, amma gördüyünüz kimi cəmi 3 cərgəni elə tam olaraq doldurmadıq. Yəni ki, bunun üstündə ən qədər sırğa yerləşir. Heç ikincisinə qəti ehtiyac yoxdur. Hardan bu qədər sırğa tapacağam? Mən də ən arxadan başladım yığmağa ora. Fikirləşdim ki, dolacaq, amma heç. Qalanları hamısını bu kosmetiçkaya yığıram. Bunları da aparan paltarlarını bir yerdə qoyuram. Temuda daha çox bunun qara rəngi var. Sadəcə mən videoda qara rəng necə görsənirsə bəyənmirəm. Ona görə toz da yığılır, həm də ki, ona görə bu korişnevini götürdüm və bunun linkini videonun altında sizin üçün qoyacağım. Sifariş eləmək istəyirsinizsə, mən sizə tam əminliklə məsləhət görürəm. Ən əsasdır ki, sırğanız çoxdursa. Temudan aldıqlarım isə bunlar. Bunların razmerləri var idi deyə belə bir üzük götürdüm. 6 manata idi, roza rəngdə. Məncə çox qəşəngdir. Bu qolbaq misal üçün 11 manata idi. Mən roza rəngini götürdüm. Mən belə qaşlı, daşlı sırğaları sevirəm. Ona görə bunları da götürdüm. 7 manata belə bir şey, amma qəşəng korobkanın içində gəlir. Ona uyğun belə bir üzük. Qəşəngdir. Orada şey çoxdur. İndi bir sizə göstərməyəcəm. Hamısına maraq qalsın, bağlamanı açanda baxmağa. Bu sırğaları da götürdüm. Bugün bacardığımız qədər şeyini yığdım. Ümid edirəm ki, vlogu bəyənmisiniz. Əgər bəyənmisinizsə, like düyməsini basmağı unutmayın. Sizlə sağollaşmalıyım. Özünüzə yaxşı baxın. Baka.